Bir komandir danışmamışdan önce mən bir söz demək istəyirəm. Rəsən Seydov icra başçısı gəlməmişdən öncə mən onun dəfələrlə layihələrində iştirak eləmişəm. Maşirəli layihəsi bütün Azərbaycana, Türk dünyasına, hətta Naxçıvana belə götürdü. Həmən layihədə mənim kızım, üzr istəyirəm hər kəsdən, Rəksanə Qurbanova bir qazi qızı olaraq o komandada iştirak elədi. Amma Mirəsən müəllim o zaman bildi ki, artıq görən boya icra hakimiyyəti bir yerdə gələndə, artıq məni orada formada görəndə, orada bildilər ki, Rəksanə Qurbanova mənim kızıdır. Yəni Mirəsən müəllimin valla bura necə gəldiyini, necə olduğunu, yəni o layihələrdən çıxıb gəldiyi hər kəsə bəllidir. Amma bu günləri mən keçin dəfə də Samit müəllimin, yəni o büstlər açılanda gəlmişdi, amma biz gecikdik bizə həmin vaxtı gələndə. Amma çox istəyərdi ki, bura gəlməyə. Amma mən çox xahiş edirəm, bax burada cəmaat içində deyirəm, bir gün sizin yanınıza gələcəyəm. Çünki o layihənin iştirakçı olan uşaqlarla bir yerdə və komandirləri ilə bir yerdə. Çünki bizim sizə, sizin də bizə ortaq bir yolumuz var. Çünki gənclərə bir yerə gedir. Yəni, gedib ballı qaya kimi bir yerdə, erməninin ağzının içində gəncləri ora aparmaqla həmi polis əməkdaşları, həmi bizim hərbi əməkdaşlarımız, yəni o əsgərlərimiz, zabitlərimiz, orada o 21 gün o elə belə təlim deyil. Orada hər bir əzab əziyyətli keçirilən təlimlər oldu və düzdür, mən onu kənardan müşahidə edəsəm də baxma ki, bir qaziyə məni içəri buraxmadı, çünki o layihədə mənə adım yox idi. Amma həqiqətən də gözəl-gözəl layihələr idi. Siz özünüz olmasa da o layihələri tezdən yazın həqiqətən. Bu gənclərin o layihələri böyük ehtiyacı var, çünki o layihələrdən irəli gələn uşaqlar bugün də həni boyayan uşaqlarımızdandır. Bax, belə bir komandirin balaları bugünlərə hal-hazırda vətəndə xidmət elədi. Allah canını sağ eləsin. Baxma ki, yaralandı. Azərbaycan ordeni ilə tərtib olundu. Ona baxmayaraq yenə qayıtdı döyüşünə davam eləmək. Yəni, hər bir gəlin. Buyur, təqdim edim. Bizim Rövşəni, mənim oğlum Rövşəni o dövrdə komandir olur. Mən bunu bilmişəm və mən fəxr edəm ki, döyüşdə, döyüşdə Rövşənin komandiri. Sağlı cavan danışa bilərik, tərziyə danışa bilərik. Güyə belə olmuş, amma əsli komandir öz. Bəli, buyur. Rövşənin komandiri, salam edirəm, çox sağ olun. Yani her birimiz şehitlerimizle gurur duyuyoruz. Biz bizim gurur mənbəyimizdir. Bütün şəhid anlarını, qadiyyənin qarşısında baş əyirik. Allahımıza can sağlıq etsin. Bu günlər Rövşən qardaşımızla ruhşadır ki, torpaqlarımız alındı. Bütün şəhidlərimiz ruhşad olsun. Allah yenisi, can sağlıq etsin, qarşısında baş əyirik. Eyv olub, böyüklüdür. Rövşən qəramızasına şəhid olub. Hər zamanda bizim qalımızda yaşayacaq. Başı da da Rövşənin, bütün şəhidlərimizin şəhsən özü tutmuşam, kişilər qəsəbəsində. İnternetdə də var, şəhid qulağı və şəhidlərin xatirəsi var. Yəni, hər zaman şəhidlər bizə qalbımıza, başımıza yaşayır. Yoxsa, bizə hamıza qalbımıza yaşayır. Biz kiməli çıxlara son günlük, indi xaşirləm, havasını gedirik güzəl.